saatin yenilenen məlumatları ilə STV Xəbərin 16 buraxılışını izləyirsiniz. Studiyada mən Lalə Məmmədova. Xoş gördük. Anonslar. Prezident İlham Əliyev Türkiye Böyük Millet Məclisinin NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlunu qəbul etdi. Kəlbəcərin Ağdaban kəndinin qəbirstanlığında minalanmış sahə aşkarlandı. Türkiye Avropada adi silahlı qüvvələr haqqında müqavilədən çıxdı. Müharibə riski artır mı? Türkiye'nin terrorla mübarizəsi devam edir. PKK'nın məsul şəxslərindən daha biri zərərsizləşdirildi. Ukrayna Rusiyanın hərbi aerodromuna zərbə endirdi. 6 döyüş təyyarəsi sıradan çıxarıldı. Əhalinin bilavasitə sağlamlığına təsir edən ərzaq bazarında vəziyyət ürək açan deyil. Qaydaları pozanlara qarşı hansı tədbirlər görüləcək? Prezident İlham Əliyev bugün Türkiye'nin sabiq Xarici İşlər Naziri, Türkiye Böyük Millet Məclisinin milletvekili ve NATO Parlament Assambleyasındaki nümayəndə heyətinin rəhbəri Mövlud Çavuşoğlunu qəbul edib. Dövlətimizin başçısı Mövlud Çavuşoğluna ölkəmizdə böyük hörmət bəsləndiyini vurğulayaraq, onun bütün dövrlərdə Azərbaycanın yanında olmasını yüksək qiymətləndirdiyini bildirdi və xalqımızın bunu çox dəyərləndirdiyini qeyd etdi. Prezident İlham Əliyev vurğuladı ki, xüsusilə 2-ci Qarabağ müharibəsi zamanı Mövlud Çavuşoğlu müntəzəm olaraq çox önəmli açıqlamalar verərək, bütün dünyaya Türkiyənin səsini çatdırıb ki, Azərbaycan tək deyil, Türkiyə onun yanındadır. Bu açıqlamalar öz növbəsində Azərbaycanın işinə qarışmaq istəyən qüvvələrin qarşısının alınmasında önəmli rol oynayıb. Dövlətimizin başçısı bugün Azərbaycan-Türkiyə birliyinin daha da güclənməsinin önəmini qeyd edərək bildirdi ki, hazırda dünyada o cümlədən Cənubi Qafqazda proseslər çox təhlükəli istiqamətdə gedir və bununla bağlı Azərbaycan haqlı olaraq öz narahatlığını ifadə edir. Belə ki, Cənubi Qafqaz üçün cızılan plan gələcəkdə böyük fəlakətə gətirə bilər. Azərbaycan prezidenti qeyd etdi ki, Qarabağı işğaldan azad etməyimiz, xüsusilə keçən ilin sentyabrında həyata keçirdiyimiz antiterror əməliyyatı bəzi qüvvələri narahat edib. Mən hər zaman deyirdim və deyirəm ki, biz haqq yolundayıq. Öz əzəli torpaqlarımızı bütün beynəlxalq qanunlar çərçivəsində hərbi yolla azad etmişik vurğulayan Prezident İlham Əliyev qeyd etdi ki, o vaxtdan bugünədək bizə olan təzyiqlər durmadan davam edir. Avropa Parlamenti təhqirlə dolu çirkin qətnamələr qəbul edib. Aşba nümayəndə heyətimizi səs vermə hüququndan məhrum edib. Bunlar çox mənfi fəsadlara gətirə biləcək addımlardır və bunun yeganə səbəbi Qarabağı işğaldan azad etməyimizdir. Bugün Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı və Ermənistan arasında Brüsseldə keçiriləcək üç tərəfli görüşə toxunan dövlətimizin başçısı bildirdi ki, bununla Cənubi Qafqaz üçün növbəti təhlükə mənbəyi yaradılır. Halbuki son günlər həm ABŞ-nın, həm də Avropa İttifaqının yüksək vəzifəli şəxsləri onların təşəbbüsü ilə baş tutan telefon danışıqları əsnasında bizi inandırmağa çalışmışlar ki, bu görüş Azərbaycanın əleyhinə deyil. Prezident İlham Əliyev qeyd etdi ki, lakin biz bunun Azərbaycanın və Cənubi Qafqazda işbirliyinin əleyhinə olduğunu bilirik. Bu, ayrıcı xətlərin yaradılması və ölkəmizi təcrid etmək məqsədi güdür. Dövlətimizin başçısı bir daha qeyd etdi ki, keçən ilin sentyabrından indiyədək Avropa Parlamentinin Avropa Şurasının Azərbaycan əleyhinə bəyanatlar verməsi, Ermənistanı Cənubi Qafqazda bir silahlı forpost kimi yaratmaq cəhdləri gələcəkdə çox böyük fəsadlar törədəcək. Buna görə biz bununla bağlı ABŞ və Avropadakı tərəfdaşlarımıza xəbərdarlıq etmək üçün açıqlamalar verdik. Geosiyasi vəziyyətin dəyişdiyini deyən Prezident İlham Əliyev belə bir şəraitdə Azərbaycan-Türkiyə birliyinin hər zaman olduğu kimi bu gündə güclü olmasının vacibliyini qeyd etdi və bu birliyi pozmaq istəyənlərin arzularının puç olacağına əminliyini bildirdi. Xoş sözlərə görə minnətdarlığını ifadə edən Mövlud Çavuşoğlu Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Rəcəb Tayyib Ərdoğana çatdırmağı xahiş etdi. Mövlud Çavuşoğlu hər zamanki kimi bu dəfə də doğma Azərbaycanda olmalarından böyük sevinç hissi keçirdiklərini dedi. O, İlham Əliyevi prezident seçkilərində inamlı qələbə münasibəti ilə təbrik edərək, bunu Azərbaycan xalqının dövlətimizin başçısına Qarabağda zəfər qazanan Ali Başkomandan kimi yüksək etimadının təzahürü olduğunu dedi. Azərbaycan prezidentinin andiçmə mərasimindəki çıxışında Türk dünyasını
bizim bir ailəmiz adlandırdığını qeyd edən Mövlud Çavuşoğlu vurğuladı ki, dövlətimizin başçısının bu çıxışında Türk dünyasının birliyi ilə bağlı dediyi çox dəyərli fikirlər Türk dünyasında böyük məmnunluqla qəbul olunub. Mövlud Çavuşoğlu vurğuladı, siz dünyada önəmli bir lidersiniz və sizin Türk dünyasının güclənməsi istiqamətində attığınız addımlar bütün Türk dünyasına bəllidir. Prezident İlham Əliyev qeyd etdi ki, həqiqətən də Türk dünyası bizim bir ailəmizdir və biz bu istiqamətdə çalışmalıyıq. Mövlud Çavuşoğlu dedi ki, Azərbaycanın Qarabağ zəfərini həzm edə bilməyən qüvvələr var və onlar bu istiqamətdə öz siyasətlərini aparmağa çalışırlar. Azərbaycan hansı qitədə yerləşməsindən asılı olmayaraq ölkələrlə qarşılıqlı hörmət və etimad prinsipləri ilə əməkdaşlıq edir. Afrika ölkələri ilə ikitərəfli əlaqələr Azərbaycanın xarici siyasətinin istiqamətlərindən biridir. Son zamanlar Afrika ölkələri Azərbaycanla ikitərəfli əməkdaşlığın genişlənməsinə çox böyük maraq göstərir. Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso-nun Bakıya səfəri ölkələrimizin münasibətlərində yeni səhifə açdı. Azərbaycan qonşu və regional dövlətlərlə yanaşı uzaq coğrafiyanın da marağındadır. Ölkəmizin etibarlı tərəfdaş statusu onun beynəlxalq aləmdəki rolunu və nüfuzunu getdikcə daha da artırır. Xüsusilə də Birləşmiş Millətlər Təşkilatından sonra dünyada ikinci böyük təsisat olan qoşulmama hərəkatına uğurlu sədirliyindən sonra Azərbaycanın Afrika ölkələri ilə ikitərəfli əlaqələri sürətlə inkişaf edir. Biz xüsusilə qoşulmama hərəkatındakı sədirliyi zamanı prezidentin liderliyini alqışladıq. Həmçinin biz Azərbaycanın bu yaxınlarda digər ağır mübarizə sahəsində, iqlim dəyişiklikləri sahəsində oynayacağı rolu alqışlayırıq. Çünki Azərbaycan COP29-a ev sahibliyi edəcək. Azərbaycana dünyada nüfuz gətirən mühüm amillərdən biri ölkəmizin ədalətli və prinsipial mövqeyidir. Pandemiya zamanı qoşulmama hərəkatına üzv ölkələrin milli maraqlarını və beynəlxalq hüququ müdafiə edən Azərbaycan peyvənd millətçiliyinə kəskin etirazını bildirdi. Ehtiyacı olan Afrika ölkələrindən humanitar yardımını əsirgəmədi. Bugün Azərbaycanın müstəmləkə siyasətinə qarşı dünyada apardığı mübarizə Afrika regionunda, o cümlədən Kongoda da birmənalı şəkildə dəstəklənir. Qoşulmama hərəkatına sədirlik dövründə bizim prioritetlərimizin içində neokolonializmə qarşı mübarizə məsələləri durmuşdur. Bugün də bu belədir. Bizim xarici siyasət istiqamətləri arasında bu sahə xüsusi önəm daşıyır. Aprelin 4-də Bakıda Azərbaycan və Kongo prezidentlərinin iki ölkə arasında əməkdaşlığa dair imzaladıqları bəyannamədə də bu məsələ bir daha təsdiqlənir. Tərəflər Bakı Təşəbbüs Qrupu tərəfindən təşkil olunmuş və müstəmləkəçilik irsinin, onların müxtəlif təzahürlərinin, habelə neokolonializmin yaratdığı problemlərin müzakirəsi üçün əlverişli mühit formalaşdıran deokolonizasiya və neokolonializm üzrə beynəlxalq konferanslar silsiləsini qeyd etdilər. Dövrün çağırışlarına çevik və adekvat cavab verən son 30 ildə böyük inkişaf yolu keçən Azərbaycanın reallaşdırdığı nəhəng layihələr Afrika bölgəsinin də diqqət və marağındadır. Kongoda bir çox investisiya layihələrində Azərbaycan iştirak etmək fikrindədir. İlk növbədə kənd təsərrüfatı sahəsində, bərpa olunan enerji sahəsində, energetika sahəsində, mədənçilik və digər sahələrdə əməkdaşlıq üçün çox gözəl perspektivlər var. Bugün geniş müzakirə aparıldı, müvafiq göstərişlər verildi. Azərbaycan-Afrika bölgəsi ilə təkcə siyasi-iqtisadi əlaqələri deyil, humanitar-mədəni əməkdaşlığı. Ələ xüsus da SSRİ dövründə mövcud olan ənənələri bərpa etmək niyyətindədir. Nəzər alınmalıdır ki, vaxtilə Azərbaycanın ali məktəblərində təhsil almış tələbələr bugün Kongoda müxtəlif sahələrdə çalışır.
Prezident və mənim tərəfimdən imzalanan bəyannamə mühüm mərhələdir. Fikrimcə, bu gələcək aylarda və illərdə ölkələrimiz arasında bütün sahələrdə fəaliyyəti istiqamətləndirəcək. Bakı görüşləri və müzakirələri, imzalanan əhəmiyyətli sənədlər Azərbaycan-Konqa əlaqələrində yeni mərhələnin başlanğıcını qoydu. Südabə Cangirli, ASTV Xəbər. Ermənistan himayədar axtarışındadır. Kimə sığınacağını isə bilmir. Bir tərəfdə İranla münasibətləri istisaxlamaq təşəbbüsləri, digər tərəfdən Avropadan silah-sursat almaq cəhdləri. Üçtərəfli Brüssel görüşündən isə gözləntiləri böyükdür. Təfərrüatlarını əməkdaşlarımızın şərhində izləyək. Belçika paytaxtında sıradan bir gün, lakin üçlü görüşlə yadda qaldı. Ursula von der Leyen, Nikol Paşinyan, Antony Blinken görüşündən danışırıq. Avropa Komissiyası Prezidentinin Ermənistan Başnaziri Nikol Paşinyan eləcə də Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken ətrafına toplaması heç də səbəbsiz deyil. Görüş zamanı Ermənistan Başnaziri ərazi bütövlüyü və suverenliyin qarşılıqlı tanınması əsasında Azərbaycanla münasibətlərin normallaşmasına sadiq qaldıqlarını dilə gətirib. Eyni zamanda vurğulayıb ki, Ermənistan Almatı bəyannaməsi əsasında sərhədlərin delimitasiyası həmçinin ölkələrin suverenliyinə və qanunvericiliyinə, bərabərlik və qarşılıqlı prinsiplərinə tam hörmət əsasında bütün regional kommunikasiyaların blokunun açılmasının tərəfdarıdır. Avropa Komissiyası Prezidentinin Ermənistan Başnaziri Nikol Paşinyan eləcə də ABŞ Dövlət Katibi Antony Blinken ətrafına toplamasının səbəblərində qalmışdıq axı. Görüş onsuz da gərgin olan münasibətlərə bir qədər də gərginlik qatmaq məqsədi daşıyır. Ursula von der Leyen Azərbaycanın mövqeyi artıq çatdırılıb, həm də Avropa Komissiyası rəhbərinin Azərbaycan prezidentinə etdiyi telefon zəngi zamanı. Eyni ilə Birləşmiş Ştatlar Dövlət Katibinə bildirildiyi kimi. Telefon danışığı əsnasında həm də 2022-ci ildə Azərbaycan və Avropa İttifaqı arasında imzalanan enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun əhəmiyyətinə də toxunulub. Yəni, Avropa enerji təminatı məsələsində Azərbaycanın tərəfdaş olaraq onlar üçün əhəmiyyətindən xəbərdardır. Buna rəğmən Ermənistana edilən yardım və vədlər məlumdur. Xüsusən də burada Rusiya ilə bağlı olan məsələlər öz əhəlini tapmalıdır. Bir daha Qərb onu göstərmək istəyir ki, kim istəyirsə Avropa ilə əməkdaşlıq etməyə, NATO-ya inteqrasiya etməyə, ümumiyyətlə Avropaya inteqrasiya etməyə, Avropanın qapıları həmin o dövlətlərin üzərinə açıqdır. Ermənistan isə Rusiyadan ala bilmədiyi yardım dolayısıyla Qərbə sığınmaq dərdindədir. Yəni bir politika dəyişikliyi var. Ermənistan İranla ilişkiləri sıcaq tutmaya çalışıyor. Çünki Azərbaycanla bir şəkildə qarşılaşdığında İranı yanında görmək istiyor, silah, mühimmat dəstəyi bağlamında özəlliklə. Üçüncü husus, Fransanın başına çəkdiyi bir Avropa akımı var. Və bu Avropa akımı doğrudan Ermənistana həm silah yardımı yapıyor, həm də Qafqazları Rusiyayı dışarıya çıxararaq şəkilləndirməyə çalışıyor. Yəni, Cənubi Qafqazda əzələ nümayişi gedir. Brüssel görüşünün regionda yeni gərginliyi yaradacağı isə istisna edilmir. Nərmin Kərim, Yalçın Tahiroğlu, Qəhrəman Məmmədov, Mətin Paşayev, ASTV Xəbər. Azərbaycanın asan xidmət modeli əhaliyə dövlət xidmətlərinin problemsiz və qısa müddətdə göstərilməsi baxımından təqdirə layiqdir. Bunu Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso asan xidmət mərkəzinin fəaliyyəti ilə tanış olduqdan sonra jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə yaxın vaxtlarda bu xidmət modelinin öyrənilməsi və gələcək əməkdaşlıq üçün Konqodan nümayəndə heyətinin Azərbaycana səfəri nəzərdə tutulub. Mən dövlət xidmətlərinin belə formada göstərilməsini dəstəkləyirəm. Mən gənclərin çalışdıqları məkana baş çəkdim və gördüm ki, burada onların inkişafı üçün bütün şərait yaradılıb. Gənclər də bundan bəhrələnirlər. Hesab edirəm ki, bu onların inkişafı üçün əhəmiyyətlidir. Kəlbəcər rayonunun Ağdaban kəndi ərazisindəki qəbirstanlıqda minalanmış sahə aşkarlanıb, ərazidə piyada əleyhinə minaların məftil çəkmə üsulu ilə qurulduğu müəyyənləşib. Qeyd edək ki, bu tip minalar dairəvi şəkildə məhv etmə radiusuna malikdir və üzərindəki qəlpələrin parçalanması ilə ciddi fəsadlar yaradır. Mülki şəxslərə və hərbi qulluqçulara qarşı təxribat törətmək məqsədi ilə qurulan minalar Azərbaycan ordusunun mühəndis istehkam bölmələri tərəfindən zərərsizləşdirilib və ərazidən müsadirə edilib.
Rusiya ərazisində növbəti hava hücumu Rusiya-Ukrayna müharibəsinin son gündəmidir. Bu dəfə əsas hədəf Rostov vilayətindəki Brazovs hərbi aerodromu olub. BBC-nin Ukraynanın təhlükəsizlik qüvvələrindəki mənbələrə istinadən yaydığı məlumata əsasən, hücum nəticəsində azı 6 təyyarə məhv edilib, 8-i zədələnib. Bundan əlavə 20-yə yaxın rusiyalı hərbçinin öldürüldüyü iddia edilir. Rusiya Müdafiə Nazirliyinin məlumatında isə bildirilir ki, bu gecə Rusiya regionları üzərində 53 dron vurulub. Təkcə Rostov səmasında 44 pilotsuz uçuş aparatı məhv edilib. Qeyd edək ki, Rostovdakı Mrazovsk hərbi aerodromunda Rusiyanın Ukraynanı vurmaq üçün istifadə etdiyi Su-27 və Su-34 ağır bombardımançı təyyarələri yerləşir. Aprelin 1-də Qəzza zolağında World Central Kitchen humanitar təşkilatının əməkdaşlarının aviya zərbələri nəticəsində əlaq olması ilə bağlı araşdırmanın nəticələri məlum olub. İsrail ordusunun yaydığı məlumata görə xeyriyyə təşkilatının könüllüləri İsrail hərbçiləri tərəfindən səhvən hədəfə alınıblar. Qeyd olunur ki, hərbçilər onların Həmas silahlıları olduğunu zənn edərək zərbə endiriblər. İnsidentlə əlaqədar 2 zabit vəzifəsindən kənarlaşdırılacaq, bir neçə komandirə rəsmi olaraq töhmət veriləcək. Türkiyə Avropada adi silahlı qüvvələr haqqında müqavilədən çıxıb, bu barədə qərar ölkənin rəsmi qəzetində dərc olunub. Bildirilir ki, rəsmi Ankara aprelin 8-dən sonra sənədin heç bir müddəalarına əməl etməyəcək. Belarus prezidenti Aleksandr Lukaşenko da ölkənin sözü gedən müqavilənin qüvvəsinin dayandırılması barədə qanun layihəsini parlamentin aşağı palatasına təqdim edib. Qeyd edək ki, 1990-cı ildə imzalanan və NATO-nun tərkibindəki rəqib dövlətlərin sərhəd bölgələrində qoşun cəmləşdirilməsi qadağan edən müqavilədən Rusiya 2023-cü ildə çıxıb. Türkiyənin terrorla mübarizəsi davam edir. Suriyanın Ayn el-Arab şəhərində keçirilən antiterror əməliyyatı nəticəsində PKK-nın məsul şəxslərindən biri zərərsizləşdirilib. Qadın terrorçuların başçısı Vahidə Atalay 2006-cı ildən indiyədək Türkiyənin təhlükəsizlik qüvvələrinə qarşı bir sıra terror hücumlarında iştirak edib. Sorin Çelekod adı altında İraq və Suriyada müxtəlif terror aktlarını təşkil və idarə edib. O, həmçinin Suriyada YPG-nin qadın qolunda da əhəmiyyətli rola malik olub. Fransa polisinin Olimpiya oyunları ərəfəsində Paris küçələrini evsiz miqrantlardan təmizləmə əməliyyatına başlaması vətəndaş cəmiyyəti təşkilatlarının narazılığına səbəb olub. Miqrantların hüquqlarının müdafiəsi ilə tanınan Utopiya 56 dərnəyi Daxilişlər Nazirliyinin küçələrdə gecələməli olanların Parisdən uzaqlaşdırılması qərarını qınayıb. Təşkilatın həm təsisçisi Yan Mansi təxliyə işlərini sosial təmizləmə adlandırıb, o qalmağa yer tapmayanların mənzil probleminin uzunmüddətli həlli tapılmadan miqrantların və evsizlərin Parisdən uzaqlaşdırılmasının insan hüquqlarına zidd olduğunu vurğulayıb. Demək olar ki, Parisin hər yerində küçədə yaşayan insanlara rast gəlmək olar. Ölkədə kirayə qiymətlərinin artması və böyük şəhərlərdə kirayə evlərinin azlığı problemin əsas səbəblərindən sayılır. Amerika Birləşmiş Ştatlarında böyük qarət baş verib, gizli yolla nağd pulların saxlandığı depoya daxil olan naməlum şəxslər küllü miqdarda vəsaiti oğurlayıblar. Hollywood filmlərini xatırladan insident Kaliforniyada Pasxa bayramında qeydə alınıb. Yerli medianın məlumatına görə peşəkar oğrular depoya binanın damından daxil olduğundan xəbərdarlıq sistemləri işə düşməyib. Aidiyyatı qurumlar hadisədən bir gün sonra xəbər tuta biliblər. Azı 30 milyon dolların oğurlandığı bildirilir. Federal Təhqiqatlar Bürosu və yerli polis qüvvələri oğurların axtarışını davam etdirirlər. İrandan Azərbaycana qaçaqmalçılıq yolu ilə narkotik keçirmək istəyən şəxs saxlanılıb. Göytəpə sərhəd dəstəsinin hərbçiləri ondan 20 kilograma yaxın narkotik vasitə, 4370 ədəd narkotik tərkibli güclü təsir edici metadon M40 həbləri aşkar ediblər. Faktla bağlı araşdırma aparılır. Əslində xəbərə baxırsınız. Bugün Zəfər yolunun başlanğıcı olan aprel döyüşlərinin başa çatmasından 8 il ötür. Azərbaycan 2016-cı ilin aprel döyüşlərində düşmənin yaratdığı bütün stereotipləri məhv etdi.
aprel döyüşlərində zəfərin qazanılmasında Murov Qartalı kimi tanınan əfsanəvi kəşfiyyatçı Raquf Orucovun da xidmətləri var. Bugün polkovnik leytinantın şəhadətə ucalmasından 8 il ötür. Murov Qartalı, əfsanəvi kəşfiyyatçı, peşəkar hərbçi, vətəni canından çox sevən insan, əskərlərini kiçik qardaşı bilən komandir. Şəhid polkovnik leytinant Raquf Orucovdan danışan hər kəs onu belə xatırlayır. Həmişə ağdama baxardı, onun işğaldan olmuş kəndlərə baxardı. Deyərdi ki, inşallah Ali Baş Komandanımız bizə döyüş əmri verər. Biz o torpaqlarımızı qanımızla, canımızla azad etməyə ona nail olardıq. Və hər anda o döyüş qabiliyyətini, hərbistənin, bölmələrini yüksək səviyyədə sağlayırdı. Raquf Orucov Ağdam rayonunun Cinli kəndində anadan olub. 1990-cı ildə Sovet ordusunda hərbi xidmətdən imtina edərək milli orduya qoşulur. Birinci Qarabağ müharibəsində Xocalıda, Fərrux dağı və Aranzəmin kəndində gedən döyüşlərdə qəhrəmanlıq göstərir. 1993-cü il iyunun 12-sində kəndinin işğal edilməsi və anasının həlak olması onun gələcək həyatını müəyyənləşdirir. Ali hərbi təhsil alıb peşəkar kəşfiyyatçı olur. Məsuliyyətli olduğunu, diqqətli olduğunu biz görürdük. Onun narahatçılığı vardı həmişə və tapşırıq verərəm, birdən vaxtında icra olunmaz, vaxtında yerinə yetirilməz. Bu səbəbdən hərbi hissə komandiri olduğuna baxmayaraq, əskərlə birlikdə kəşfiyyata gedən tək-tək komandirlərdən biri olur. Əfsanəvi kəşfiyyatçı xidmət illərində erməni hərbçilərinin içərisinə girib, onların düzülüşünü lentə alıb. Növbəti əməliyyatların birində düşmən generalının oğlunu əsir gətirib Raquf Orucov. O, 26 ilə yaxın müddətdə vətənin keşiyində gecə-gündüz mərdliklə dayanıb. Onu yetişdirdiyi əsgər və zabitlər Azərbaycan ordusunda xidmət edir və 44 günlük vətən müharibəsində və bir günü lokal antiterror əməliyyatlarında onun yetişdirdiyi zabit və gizlilər, əsgərlər, öz döyüşçülər, öz sözlərini demişdilər. Raquf Orucovun qəhrəmanlığı hərbiçilər, döyüş yoldaşları, ictimaiyyət nümayəndələrinin, şəhid ailələri üzvlərinin iştirakı ilə keçirilən anım tədbirində bir daha xatırlandı. Mən əminəm, Raquf Orucov bugün vətənin ən təhlükəsiz yerindədir. Bugün Raquf Orucovun ruhu Ağdamda, Xankəndidə, Xocalıda dolanır və vətənimizin, ordumuzun bugünkü gününə görə də ruhu şad. Gənclərimizə nümunə olan və adı tarix boyu anılacaq bir əskər oldu, bir zabit oldu. Mən çox sevinirəm ki, Raquf Orucovun uğrunda apardığı mübarizənin sonu torpaqlarımızın azad olması ilə başa çatdı. Adı yaddaşlara, tarixə yazılan Raquf Orucov aprel döyüşlərində bütün şəhidlərin, o cümlədən anasının, dayısının qisasını alır. Qəhrəmanımızla nəinki ailəsi, onu tanıyan hər kəs, bütün xalq fəxr edir. David Nuraşvili, Emin Əhmədzadə, Xavər Zayrova, ASTV Xəbər. Bəli, fəxr yerimiz olan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Davam edirik. 83 ərzaq bazarında monitoring aparılıb, onlardan 4-ünün fəaliyyəti dayandırılıb. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli bu barədə məlumat verib. O, ərzaq bazarlarında vəziyyətin ürəkaçan olmadığını deyib. Həmin ərzaq bazarlarının qarşısında qısa müddət ərzində həyata keçirilməli olan tədbirlər proqramı hazırlanıb və tətbiq təqdim olunub həmin bazarlara. Onların fəaliyyət sahələri bilavasitə əhalinin sağlamlığına təsir göstərən fəaliyyət sahəsi olduğuna görə bu sahədə qanunvericiliyin tələblərinə uyğun şəkildə öz fəaliyyətlərini qurmalıdırlar. Əks halda qanunda nəzərdə tutulmuş qaydada lazım olan tədbirlərin hamısı həyata keçiriləcək. Yəni onlara qarşı inzibati halda tədbirlər və yaxud məhdudlaşdırma tədbirləri həyata keçiriləcək. Qubadlı və Cəbrayılda sahibsiz itlər və meşə ətrafı ərazilərdə vəhşi heyvanların vaksinasiyası aparılır. Heyvanlara havadan tərkibində quduzluq xəstəliyinə qarşı peyvənd vasitəsi olan aldadıcı yemlər atılır. Ətraflı məlumatları hazırda bizim Möbrübaşı bağlantıda olan əməkdaşımız Vüsal Arisoy bizə çatdıracaq. Vüsal, efirdəsiz, buyurun.
Bəli, ölkə ərazisində vəhşi təbiət heyvanlarının və sahibsiz itlər arasında quduzu xəstəliyinin dövr etməsinin qarşısını alınması məqsədilə lazımi tədbirlər həyata keçirilir. Belə ki, biz hazırda olduğumuz Qubadlı rayonu ərazisində Kənd Təsərrüfatı Nazirliyi yanında Ağrar Xidmət Agentliyinin və heyvan sağlamlığı və eyni zamanda Baytarlıq Xidmətləri Mərkəzinin yerli qurumlarının əməkdaşları tərəfində hazırda əraziyə aldadıcı yemlər səpələnir. Mən sizləm ki, operatımdan xarş edəm göstərsin, onu mən səyani olaraq göstərdim. Bu cür aldadıcı yemlər səpilir ki, bunun tərkibində məhz peyvənd kapsulu var ki, bu da quduzu xəstəliyinə qarşı bir ilə yaxın heyvanlarda məhz immunitet yaradır. Ümumilikdə mən sizləm ətrafı məlumatı bizə aparıcı baytar həkim Allahverdi Muradov verirsin. Allahverdi bəy, buyurun ətrafı məlumatı sizdən işləyir, hansı işlər görülür, növbəti mərhələrdə hansı işlər görüləcək, buyurun. Ölkəmizdə epistoloji sabitliyin qorunması üçün profilaktik peyvəndləmə işlərini davam etdiririk. Azərbaycan Respublikası Kənd Təsərrüfat Nazirliyi yanında Aqrar Xidmətləri Agentliyinin Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri Mərkəzinin yerli qurumları ilə birlikdə işğaldan azad olmuş Qubadlı rayon ərazisində Qubadlı rayonu ərazisində deməli xüsusi təhlükəli xəstəlik olan quduzluq xəstəliyinə qarşı sahibsiz itlər və beş ətrafı ərazilərdə vəhşi təbiət heyvanlarını qorumaq amacı ilə peyvənd materialları olan kapsulları, quduzluq ərazisinin peyvənd vasitəsi olan aldadıcı yemlər səpilir. Bu məqsədlə deməli soyuq zəncir prinsipinə uyğun olaraq həmin peyvənd materialları əraziyə çatdırılmış. Bütün iştirak edəcək həkim heyəti, fərdi geyim və fərdi qoruyucu vasitələrlə təmin olunmuş. Hal-hazırda gördüyünüz kimi biz ərazidə həmin işlərin icrası ilə məşğul oluruq. Deməli il ərzində iki dəfə yazda və qışda olmaqla iki dəfə həmin tədbirlərin həyata keçirilməsi məqsədə uyğun sayılıb. Epizodik tədbirlər planına uyğun olaraq ildə iki dəfə bu işlərin icrası həyata keçiriləcəkdir. Bunun üçün kifayət qədər ehtiyatımız mövcuddur. Digər işğaldan azad olmuş ərazilərdə də həmin tədbirlərin icrası plana uyğun şəkildə həyata keçiriləcəkdir. İmmunitetin müddəti qəbul vəhşi heyvan və yaxud da sahibsiz it qəbul etdikdən sonra 12 ay müddətinə qorunur. Bundan əlavə Respublikanın bütün rayonlarında peyvənd tədbirləri plana uyğun şəkildə həyata keçirilir. Təşəkkür edirəm ətraflı məlumatınız üçün. Qeyd edim ki, bu yemlər xüsusi cəlb edici qoxudan ibarət olduğu üçün heyvanlar bura daha tez gələrək onu həzm edirlər. Mənim bu saata çatdıracaqlarım bundan ibarət idi. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirəm sizə Vüsal. Bir daha xatırladaq ki, əməkdaşımız Vüsal Arifsoy, Cəbrayıl və Qubadlı da vəhşi heyvanların vaksinasiya prosesi haqda bizə məlumatları çatdırırdı. İnternetin gündəlik həyatımızın bir parçasına çevrildiyi bir vaxtda dünyada 2 milyarddan çox insanın internetə giriş imkanı hələ də yoxdur. Lakin Azərbaycanda əhalinin 88,1% internetdən istifadə edir. Onlayn Azərbaycan layihəsi çərçivəsində ölkədə internetləşmə istiqamətində ciddi işlər görülür. Bəs gün ərzində internetdə nə qədər vaxt keçirdiyiniz barədə düşünmüsünüzmü? Növbəti süjetimiz məhz elə bu haqdadır. Bugün həyatımızı internetsiz təsəvvür etmək çətindir. Bəzilərimiz bir neçə saat internetsiz qalanda belə sanki nəyinsə çatışmadığı hissinə qapılırıq. Rəqəmsallaşma ilə dünyada internet istifadəçilərinin sayı da artır. Hazırda planetimizin 4 milyard 500 mindən çox sakini internet imkanlarından yararlanır. Gün müəyyən saatlara, bu 7-8 saat ola bilər ki, İşlərimin əlverişli olması üçün, rahat şəkildə həll edə bilmək üçün internetdən çox geniş istifadə edirəm. Bu internetdən istifadə təbii ki, daha səmərəli olması üçün bir neçə şahələrdir. Hansı ki, ya kitablar ola bilər elektron formatda, hansı ki, milli kitabxanamız var, onun elektron formatından oxuya bilirik. Yəni, daha yol qət etmədən, əlavə vaxtı israfı olmadan, həmçinin onlayn alışlar ola bilir və yaxud da bizim müəyyən sənədləşmə məsələləri olduqda onlayn şəkildə öncədən növbə götürmək, yəni internetin çox böyük köməkliyi ola bilirdi.
İnternetdən faydalı istifadə edənlərlə yanaşı, onun aludəçisinə çevrilənlər də var. Digital 2020 qlobal hesabatına görə bir çox insan gününün böyük bir hissəsini virtual həyatda keçirir. Orta hesabla 6 saat 43 dəqiqə. Bəzi ölkələrdə isə bu rəqəm 9 saata dək yüksəlir. Bəs ölkəmizdə insanlar internetdə təxminən nə qədər vaxt keçirir? Gündə internetdə harcısa 5-6 saat, 6-7 saat belə baxır da ən çox məşğul oluram. Ən çox WhatsApp, Instagram, bir də YouTube-dan falan istifadə edirəm. YouTube-da bəzən kanallara falan baxıram. Gün ərzində mən 4-5 saat internetə məşğul olurum. Çünki vəzifəmlə əlaqədar internetlə dərs keçirəm, internetlə informasiyalara baxıram, saytlara baxıram, Facebook-da, sosial şəbəkədə paylaşıram. Evdə olan ərəfədə bir də onda görürəm, 3 saat deş bu kompüterin arxasındaymışam mən. Təbiidir ki, bu ziyandır. Hamıya ziyandır. O cümlədən mənə də ziyandır. Amma bir xəstəlikdir də, tapmışıq. Bildin nə deyirəm. Amma bunsız da keçinmək mümkündür. Xeylik çox. Ən çox dostlarımla ünsiyyətdə oluram. Çünki onlar xaricdə qalırlar çoxu. Bəlkə 7-8 saat olur gün arasında. Görünən odur ki, bugün internetdən bir çox sahələrdə faydalanırıq. Bütün bu əlçatanlıq internetin müsbət tərəfləridir. Lakin bunun mənfi tərəfləri də var. Gələcəkdə məhz internetin və ümumiyyətlə texnologiyaların inkişafı insanları işsiz qoya bilər və bu həqiqətən də necə deyirlər, real bir keysdir və böyük şirkətlərin sahibləri bunu bildirlər, hətta Elon Musk, Bill Gates və s. ki, süni zəkanın özü, məhz internet inkişafı sayəsində belə deyim, ərsəyə gələn biz insanları əvəz edəcək. Çünki onlar bizdən daha ağıllı ola bilirlər, onlar bizdən daha səbir edirlər, heç bir yorulması yoxdur, pulsuz ödənişsizdirlər və eyni anda bir neçə işi görə bilirlər. İnternetin kəşfi bəşər tarixinin ən böyük ixtirasıdır desək yanılmarıq. Lakin dünyada 2 milyarddan çox insanın hələ də internetə giriş imkanı yoxdur. Azərbaycan əhalisi isə bu baxımdan çox şanslıdır deyə bilərik. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi tərəfindən son illər ölkəmizdə əhalinin geniş zolaqlı internetə çıxışının artırılması istiqamətində ciddi addımlar atılır. Bunlardan biri Onlayn Azərbaycan layihəsidir. Layihə sayəsində ümumilikdə 2,1 milyon təsərrüfatın geniş zolaqlı internetə çıxış imkanı yaradılıb. Bu isə ölkədə mövcud ev təsərrüfatı və biznes subyektlərinin 71%-ni təşkil edir. Hazırda ölkə əhalisinin 88,1%-i internetdən istifadə edir. Şahnun Qasımova, Kamran İsayev, Ayşən Cümşudova, ATV Xəbər. Aidiyyə İctimai Birliyinin Bizim Həyət layihəsi çərçivəsində daha bir məhəllə abadlaşdırılıb. Yeni həyət bu dəfə paytaxtın Sabunçu rayonunda sakinlərin ixtiyarına verilib. Yenilənən həyət Bakı Xanıb qəsəbəsi Sülük küçəsində yerləşir və 820 sakinin yaşadığı çox mərtəbəli binaları əhatə edir. Biz buranın 40 illik sakinləriyik. Heç vaxtı belə bir şəraitdə olmamışdı. Nəvələrimiz burada belə rahatlığı görürük, çox sevinirik. Çox gözəl olubdur. Biz hələ bir 23 ildir burada yaşayırıq, belə şərait görməmişdik. İndi bu şəraiti yaradanların hamısına təşəkkür edirik. Nəvələrimiz var, mənim özümün çox nəvəm var, gəlir, oynayır. Əvvəl çox pis idi, oturacaq yerimiz yox idi, sakinlər gəlirdi, hamısı ayaq üstə durdu. İndi çox sağ olsunlar, biz yaşlılar çox razıyıq onlardan. Sakinlərin rahatlığı üçün binaların fasad və blokları tam təmir olunub. Asfalt və dam örtüyü yenilənib, elektrik sistemi yenidən qurulub. Sakinlərin istək və maraqlarını nəzərə alaraq binanın həyətində təhlükəsizlik baxımından belə bir müşahidə kameraları quraşdırılıb. Bununla yanaşı isə həm mənzərə, həm də ekoloji sağlamlıq baxımından həyətdə belə bir ağaclar və müxtəlif rəngdə güllər əkilib. Binanın balaca sakinləri də unudulmayıb. Onlar üçün burada süni örtüklü mini futbol stadionu, şahmat meydançası, müxtəlif idman qurğuları, uşaq meydançaları salınıb. Ancaq ağaclar var idi. İndi səslər, hər şey şarlar, necə deyimsə, lentlər, hər şey yaxşıdır. Rəyləncəklər qoyublar, sürüşkənlər, idman yerləri, çox qəşəngdir bura. İndi cəldiklər bizim üçün əyləncəli şeylər cəldiklər. İndi məhəlləmiz nə gözəl olub. Burada çox qəşək əylənəcəyi, uşaqlar üçün qəşək şərait yaratdılar. Əvvəl necə idi buralar?
Buralar belə sadəcə belə sürüşkən var idi, bir də bisetka var idi. Başqa heç nə yox idi. Həyətin ərazisində 2000-dən çox ağac, 1500 kol və 2000 mövsümü gül əkilib. 2050 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Bununla yanaşı, hava çirklənməsini effektiv şəkildə azalda bilən yaşıl sədlər yaradılıb. Günay Sevinç, Zaur Dadaşov, Rəhil Rafiq qızı, ASTV Xəbər. Hadisələrin inkişafını bizimlə ASTV Xəbərlə izləyin. Bir qədər sonra görüşəcəyik. Özünüzü qoruyun.